Çok sağ olun. Çok vacip bir sualdı ve mövzu da çok aktual bir mövzudur. Ümumiyyətlə 2018-ci ildən başlayaraq Cənab Prezident tərəfindən ölkəmizdə çox dərin və ciddi sosial islahatlar aparılır və 2018-ci ildə Cənab Prezident xalqın böyük etimadını qazanıb növbəti dəfə Prezident seçiləndən sonra sosial sahənin inkişafı üçün çox ciddi proqramlar qəbul etmişdir və indiyə qədər ötən bu 4 il müddətində Cənab Prezident 5 il müddətində Cənab Prezident tərəfindən 50-dən çox fərman və sərəncam imzalanmışdır. 4 sosial, dərin sosial islahatlar zərfi qəbul edilmişdir. Burada bunun nəticəsi olaraq son 5 ildə Respublikamız üzrə orta aylıq əmək haqqı 70% artıb. Minimum əmək haqqı 2.7 dəfə artmışdır. Minimum pensiya 2.5 dəfə artmışdır. Orta aylıq pensiya isə 2.1 dəfə artmışdır. Və bunlar da heç şübhəsiz ki, il bəyil pensiyaların da artımına öz müsbət təsirini göstərir. Çünki pensiyaların sığorta hissəsinin indeksasiya olunub artırılması hər ildə orta aylıq əmək haqqının artım faizinə uyğun olaraq hesablanır. Məsələn, ötən 2022-ci ildə Respublika üzrə orta aylıq əmək haqqı 16% artmışdı və pensiyalar da indeksasiya olunub o qədər artdı. 2023-cü ilin sonuna isə gözlənilir ki, orta aylıq əmək haqqı 11% artacaqdır və bu 11%-lik orta aylıq əmək haqqının artımı indeksasiya olunacaq pensiyaların sığorta hissəsinə və gələn ildən təxminən siz də söylədiniz, pensiyalarımız 43-50 manat məbləğində artacaqdır. Və burada deməli, orta aylıq pensiya 436 manatdan 483 manata yüksələcək, yaşa görə əmək pensiyası 466 manatdan 50 manat artaraq 516 manata çatacaqdır. Əlilliyə görə pensiya artacaqdır, 367 manatdan 43 manat artaraq 410 manata çatacaqdır. Ailə başçısını itirməyə görə pensiya isə 404 manatdan 47 manat artaraq 454 manata çatacaqdır. Bu, o deməkdir ki, Azərbaycanda pensiyaların bütün növləri üzrə gələn il artım baş verəcəkdir. Eyni zamanda pensiya artımı ilə yanaşı sosial müavinət alanların da müavinətlərində artımlar olacaqdır. Bu, yəqin ki, yanvarın əvvəlində Cənab Prezidentin sərəncamları ilə tənzimlənən bir məbləğ olacaqdır. Bütövlükdə götürüləndə bu ilin siz söylədiyiniz kimi artıq büdcə müzakirələri bugün birinci oxunuşda başa çatdı. İstər dövlət büdcəsi, istər sosial sığorta fondunun büdcəsi, istərsə də işçilikdən sığorta fondunun büdcəsi müzakirə olundu. Büdcəmiz sosial yönümlü bir büdcədir. Təxminən deməli, büdcə vəsaitlərinin 16 milyard manatı və yaxud da ki, 43% sosial xərclərə yönələcəkdir. Bunun üstünə də gəlsək, Dövlət Sosial Müdafiə Fondunun 7 milyarda yaxın büdcəsini təxminən bütün sosial sahənin maliyyələşdirilməsi üçün demək olar ki, büdcənin yarıdan çoxu bura istiqamətdir. Bu da o deməkdir ki, Cənab Prezidentin sosial siyasət, daxili siyasətin həmişə prioritet istiqamətidir və vətəndaşların sosial rifahının gücləndirilməsi istiqamətində daim tədbirlər görülür.